Özel Azerbaycan'ımın Kəlbəcər rayonunun isti suyundayıq. Əziz insanlar, Allah sizə də qismət etsin belə yerə gəlib görmək. Bax, demək? 100%. Bax, gözəl. Gözəl, ey gözəl, gözəl. Allaha qurban olum, Allah bu günü bizə qismət elədi. Hayat, gör, sən nə geçəksin bir qaqa. Xarabə. Bir qaqa görməyənlərə də qismət olsun. Amin, amin. Bax. Bir dəkə, əziz insanlar, siz indi fikirləşirsiniz ki, bunlar ta isti suyun qırağında ta kef edirlər. Amma fikirləşmişsiniz ki, Allah şahiddir, biz bunu, bu günü görmək üçün nə əziyyətlərdən gəlib bu vəziyyətə düşmüşük. Allah heç birinizə göstərməsin, bizə göstərib bir də sizə göstərməsin. Yaşasın Azərbaycan, sizə də qismət olsun belə günü görmək. İnşallah gələr, siz də görərsiniz bu gözəl yerlərimizi. İndi kameranı söndürən kim nə qədər yıx, çiv, çiv edici. Bu da Ayaz tənha, əlini yığır, Kəlbəcərdə. Bizə Kəlbəcərin Zülfüqarlı kəndindən. Su qoluma deyəndə qolumu çikidim bir gün. Gözəl qarlı havada buz kimi çayın suyuna hər şey əladır. Amin.